Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayev şəhid ailələri və qazilərlə bağlı çağırış edib. Nazir vətən müharibəsində yaralanmış qazilərin məşğulluğunun təminatı məqsədi ilə başlanan məşğulluq marafonuna qoşulanların sayının artdığını deyib və hər bir işə götürəni bu aksiyaya qoşulmağa dəvət edib. Azərbaycan ordusu Ali Başkomandanın rəhbərliyi altında 44 günlük vətən müharibəsində misilsiz şücaət göstərdi, şanlı tarix yazdı. Bu döyüşlərdə qəhrəmanlıq göstərmiş şəhidlərimizin ailə üzvləri və vətən müharibəsində yaralanmış qazilərimiz üçün Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən məşğulluq marafonu elan olunubdur. Qısa müddət ərzində dövlət strukturlarımız, şirkətlərimiz, sahibkarlarımız sosial məsuliyyət, milli həmrəylik göstərərək aktiv şəkildə bu marafona qoşulub. 100-dən artıq şirkətimiz öz vakansiyalarını elektron sistemə daxil ediblər. Sizi də bu aksiyaya qoşulmağa dəvət edirəm. Gəlin birlikdə qəhrəmanlarımız üçün məşğulluğu təmin edək.